Bugün ülkemizde geçirilen növbədənkənar prezident seçkiləri Lerik rayonunda fəaliyyət göstərən 80 sayılı seçki dairəsinə daxil olan seçki məntəqələrində də davam edir. Seçici fəallığı ilə müşahidə olunan prosesdə Leriklilər öz siyasi iradəsini nümayiş etdirərək ölkə rəhbəri postu uğrunda 7 namizəddən birinə səs verir. 80 sayılı Lerik Astara dairə seçki komissiyası üzrə 127 məntəqə mövcuddur ki, bunun da 108-i Lerik rayonunun ərazisində fəaliyyət göstərir. Bu məntəqələr üzrə 32737 nəfər seçici qeydiyyata alınıb. Onlardan 3922 nəfəri ilk dəfə səs vermədə iştirak eləyir. Dairənin bir saylı seçki məntəqəsində səs verməni izlədiyimiz vaxtda seçicilərin öz səs vermə hüququndan aktiv formada istifadə etdiyinin və məntəqələrə gələrək səs verdiklərinin şahidi olduq. İnsanların azad və demokratik şəkildə məntəqəyə gəlib səs verməsi üçün hər cür şərait yaradılıb. İlk dəfədir ki, səs verməndə iştirak edirəm və öz seçki hüququndan istifadə etdim. Biz çox xoşbaxt gənclərik ki, qalib ölkənin qalib Azərbaycan gənclərik. Bizim şəhidlər, bizim balalarımızın ermənilər üstə qələbə qazandıqdan sonra ilk seçkidir ki, bütün Azərbaycan bir yerdə, Qarabağda da, Xankəndində də, bütün Azərbaycan torpaqlarında ilk dəfədir ki, bu seçki bütövlükdə seçilir. Məntəqədə müşahidə aparan müşahidəçilər də seçkinin gedişatından razılıqlarını bildiriblər. Seçkilərdə hər hansı müdaxilənin, yaxud arzu olunmaz halların baş vermədiyini, prosesin demokratik dəyərlərə cavab verdiyini vurğulayıblar. Ümumilikdə 80 saylı seçki dairəsində prezident seçkilərini izləmək üçün 1600 nəfər müşahidəçi qeydiyyatdan keçib ki, bunun da 3 nəfəri ATƏT-in, 2 nəfəri MDB-nin müşahidəçiləridir. Səhər saat 8-də məntəqə qaydalara uyğun açıldı və seçicilər mütəmadi olaraq mütəşəkkil şəkildə gəlib öz istədikləri namizədə sərbəst şəkildə səs verirlər. Qayda pozuntusu nəzərə alınmayıb, görünməyib, yəni seçki davam edir. Məlumat üçün bildirək ki, səs vermənin şəffaflığını təmin etmək məqsədi ilə 80 saylı seçki dairəsi üzrə 7 seçki məntəqəsində müşahidə kameraları quraşdırılıb. MSK-nın saytı vasitəsilə burada səs vermə prosesini tam şəkildə canlı izləmək mümkündür. Fatih Səfərov, Hüseyin Rızayev, Emil İsmailzadə, Lerik.